bizdən qabaqçıların etdiyi əməl. Abdullah ibn Davud el-Xureybi rahimehullah buyurur ki, kanu, yəni bizdən əvvəlkilər, o salihlər, tabinlər, kanu yestahibbuna en yakuna lir-raculi khaybatun min amalin salih. Onlar sevirdilər ki, sevinirdilər ki, istirdilər ki, onların elə bir salih əməli olsun ki, la ta'lamu bihi zawjatuhu, hətta o əməli onun zövcəsi belə bilməsin. Və la ğayruha, nə zövcəsi, nə də qeyriləri. Yəni onlar bizdən qabaqçılar sevinirdilər o əməl edəndə ki, o əməlin heç kimi, o əməldən heç kimin xəbəri olmadı və o əməldən heç kimin xəbəri olmasın. Hətta öz ən yaxın ona olan zövcəsinin xəbəri olmadığı halda o etdiyi əmələ sevinirdi. İhlasla.com saytı tərəfindən təqdim olundu.